أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وأنفعنا بما علمتنا وزدنا علما أما بعد. Değerli Müslüman kardeşler, sabahınız hayır olsun. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allah subhanahu teala'nın izniyle Allah'ın güzel adları kitabının tefsiri olan kitabın birinci adıyla başlayırıq. Yani müqəddimə artık tamamlanmıştır. Allah subhanahu teala'nın güzel adlarının tefsirinin birinci tefsirinde qeyd olunan birinci ad Er-Rabb adıdır. Er-Rabb. El-Rabb ne mənanı verir? Evvelen bu kitabda müellif birinci bunun gramatik təhlilini verir. Gramatik təhlilini və hansı vəzində olduğunu, faalun, failun iki vəznində gəlməsi ehtimal olunur. İkisi də fail, yəni görən, işi görən mənasındadır, ismi faildir. Bunun amma biz gramatik təhlili ilə vaxt itirməyək, çünki bu əsasən ərəb dilçiləri üçün faydalı olar. Yani bize esas bunun manalarını ve imanımızda veren tesirini, faydalarını, hissesini okuyacağız. Çünkü bunun birinci gramatik tahlilini verir, sonra sözün manasını verir, sonra bizim imanımızda rolunu verir. Ben bu iki hisseni məsləhət bildim ki oxuyaq, zamanı çox da itirməyək diye bu mənada. Birdən kiminsə, hansısa adların birində gramatik təhlilinə ehtiyacı olsa, yəni ərəbcə bilən qardaşlarımızdan, onu şəxsidə onunla paylaşa bilərəm. Yəni şəxsidə bildirsin, onu şəxsidə onunla paylaşaq ki, yəni qrup iştirakçılarının hamısının belə vaxtını çox bununla almayaq bu mənada. Bir de bu məlumatı deyək ki, değerli Müslümanlar, Allah'ın Esma-ül Hüsnanı ola bilsin ki, siz her hansı bir farklı kitablarda, farklı tertibdə görə bilərsiniz. Yəni bu o demək deyildir ki, Allah subhanahu teala'nın adları, tertibi her yerde eynidir. Xeyr, ola bilər ki, her paylaşımda o farklı yer olsun. Məsələn, bizim bugün oxuduğumuz bu kitabda birinci ad Ar-Rabb adı verilib, amma başqa yerdə birinci ad bəzilərində Allahla başlayır, bəzilərində Ər-Rəhmənlə başlayır. Yəni belə fərq ola bilər. Yəni bu kimisə çaşdırmasın. Allahın bizə məlum olan adlarında bizim üzərimizdə olan borclardan biri də budur ki, Əlifləm artikli ilə onu oxuyaq. Yəni bu söz əslində Rabbdir, Rabb. Biz bunu Ər-Rabb oxuyuruq. Çünki Rabb çoxdur. Rabb çoxdur. Yəni hər insanların Rəbbləri çoxdur. Müslümanların Rəbbi Allahdır. Ona görə də bu Allahın Allaha məxsus olduğunu bildirmək üçün qabağına əlif-lam artiklı atılır. Bu da bizim tərəfimizdən. İnsanlar tərəfindən. Bəzən Qur'an-ı Kerimdə Allah subhanahu teala öz adını artikılsız da deyir. Vardır Qur'an-ı Kerimdə belə. Yəni onu da görsəniz, o da sizi çaşdırmasın ki, bəs Allahın adlarının qabağında artikl olur axı, əlifləm, əl sözü artırılır. Bəs burada niyə yoxdur? Bəli, Qur'an-ı Kerimdə bəzən o vardır. Bəli, Rabb Allah subhanahu teala'nın bizim öğreneceğimiz birinci adı Er-Rabb. Rabb ne demektir? Ne məna verir? Ona göre de dilçi elm adamları, İslam elm adamları
Kur'an-ı Kerim'in ve Sahih Sünnenin tamamını toplayarak orada geçen Rab adlarının manalarını dört hissede tamamlayıblar. Ki Rab sözü dört mananı verir. O dört manadan birincisi El-Malik. Yani Rab deyəndə insan başa düşür ki, Malik. Maliku şeyin. Bir şeyin sahibi. Bir şeyin sahibi. Deməli, Rab, Allaha Rab deyəndə, yəni mənim Rabbim deyəndə, yəni mənim sahibim. Yəni mən onun abdiyam, quluyam. O mənim malikimdir. Rab deyəndə birinci malik nəzərdə tutulur. Necə ki, bunu təsdiqləyən Sahih Sünnədə də keçir ki, o dəvəsi itmiş ki olur, orada deyilir ki, hətta yəlqəhə Rabbuha, ta ki öz Rəbbini tapana qədər. Rəbbini tapana qədər. Baxın, burada Rəbb, yəni öz sahibini tapana qədər. Öz sahibini tapana qədər. Deməli, Rab sözünün bir mənası Malikdir. İkinci mənası Əs-Səyyid, yəni ağa. Yəni biz Rabbimiz Allah deyəndə ikinci məna bu gəlir ki, bizim ağamız. Rab sözü həm də ağa mənasını verir. Necə ki, Yusif surəsində Həzrəti Yusif zindandan azad olan insana deyir ki, Əzkurni ində Rabbika. Sən öz Rabbivin yanında məni xatırlayarsan. Rabbivin yanında məndən danışarsan ki, o bəlkə məni öz yanına çəkdi. Onun Rabbi, yəni Fironu nəzərdə tuturdu. Fironu nəzərdə tuturdu. Deməli, Rab sözü ərəb dilində hökmən Allaha məxsus deyil. Rab sözü həm də ağa mənasını verir. Yəni, Firona da, hətta Firona Rab sözünü deyən özü Peyğəmbər idi. Həzrəti Yusif əleyhissalam deyir ki, Rabbinin yanında məni xatırlayarsın. Həzrəti Yusifin bu sözü şirk olsaydı, heç Allah spontan onu kitaba yazmazdı. Deməli, Rab sözü həm də ağa mənasını verir. Məsələm üçün, Rasulullah sallallahu aleyhi ve sellem bir evə getdikdə, əgər evdə cəmaat namazı qılınacaqsa, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, Rabbul beyt, evin Rabbi qıldırsın. Evin Rabbi qıldırsın. Evin Rabbi kimdir? Kişi. Yəni, həmən evin atası. Ata kimdirsə orada, böyük kimdirsə, yəni qadındırsa, onun həyat yoldaşı kimdirsə, o evin Rabbi sayılır. Rabb. Məsələn, bizim var Rabbul Qurfa. Rabbul Qurfa, ərəb dilində var bu. Sinifkom. Sinifin Rabbi. Deməli, Rab sözü həm də ağa mənasını verir. Baxın, burada bu Rab sözünün mənalarını bilməyin faydasını indi biləcəyik ha. Yəni, siz bunu qeyd edin. Rab sözü nə mənaları verir? Qeyd edin, biz sonunda görəcəyik ki, bu dörd fərqli mənalar toplandığıda nəticə nə çıxacaq? Yəni, bu da bizim üçün çox önəmlidir. Həm də bizim tövhiddə bizi yanlışlığa düşməməyimiz üçün bizə faydadır. Bilək ki, yəni Qur'an-ı Kerimi oxuyanda ola bilər ki, bir müşrik desin ki, Allahdan başqa Rəb götürmək olar. Burada problem yoxdur. Nə olsun ki, nə olmaz ki? Məsələn, Yusuf Peyğəmbər demədi mi ki, Rabbinin yanında məni xatırlayarsan? Hə, deməli, Allahdan başqa da Rab getirmək olar. Amma tövhid əhli bilir ki, Rab bu mənaları verir. Amma bu adlar tamamlananda biz həmən hissəyə gələcəyik ki, mənim üçün, yəni tövhid əhli üçün Rab nə mənanı verir? Bax, orada məsələ agah olur. Deməli, Rab sözünün birinci mənası Malik, yəni sahib.
maliki, yani bir şeyin sahibi. İkinci manası seyyid, yani ağası, yani hemen yerin ağası, büyüğü. Üçüncü manaya geldi işte ise, üçüncü mana el-murabbi, terbiyesi. Terbiyesi. Bakın görün bunlar bizim için ne kadar önemlidir. Demeli Allah subhanahu ta'ala evvelen bizim sahibimizdi. Bizim varlığımızın sahibidir. Malikidir. Biz onun mülküyük. Biz onunluk. Bütün bedenimiz Allah'ındır. Kalbimiz, canımız, gözümüz, kulağımız hamı Allah'ındır. Biz onu aslında Allah'a hasret etmeliyiz. Kim bunu özü için istifade etse, demeli Malik'in mülkünü benimsemiştir. Allah'ın sana verdiği kulağı yanlış istifade ettin. Veyahut da ki körladın. Allah'ın sana verdiği canı sigaret çekip körladın. Canın sahibi sana diyecek. Hani sana verdiğim o organ? Sana verdiğim o ağız, sağlam ağciğerleri niye körladın? O senin neydi? Körlüyordun onu. O benim miydi? Onu sana vermiştim ki nefes alasan, beni zikredesen ki bir günde ben seni bu cennet ile mükafatlandıram. Demeli canımızın Rabbi yani Maliki Allah'tır. Sonra Seyyid yani ağası. Yani bas, Malik ile ağanın farkı nedir? Yani Malik mülkün sahibidir. Seyyid ise ağasıdır. Yani nece istese istifade edir senden. Sana değil get canını feda etmenim yolunda. Bakın sen hemen zaman diyebilmezsen ki getmirem. Bu can benimdir. Niye bunu zayi etmeliyim ki? Bu canın sahibi sana deyir get. Canın sahibi sana deyir Ramazan ayında ac kal. Oruç tut. Bakın onun ağasıdır. Seyyid budur. Sana deyir az kal, az kalmalısan. Ve sana başka günlerde deyir, o günlerde ye. Hemen gün az kalma. Demeli hemen gün yiyeceksen, canının sahibidir. Üçüncü adın manası el-murabbi terbiyeci. Terbiyeci, bas bu adın manalarından biri terbiyecidir. Bəs bizim canımız için bunun necə yani tərbiyyəçi olabilir? Rabbimiz necə bunun tərbiyyəçisi olabilir? Deməli o həm də bizi tərbiyyələndirir. O bizə nəyin haram olduğunu, gözünü naməhrəmdən qoru. Bax o əslində bizi tərbiyyələndirir. Sən əgər Allahın bu dediyini edirsənsə, həqiqətən də həmən insan təsəvvür et, gözünü haramdan koruyor. Allah demiştir, haramdan koruyor. Deyir, gıybete kulak asma. Gıybete kulak asmır. Deyir, dilinle söğüş danışma, terbiyeli söz danış. Bir insan bu sözlere amel edenden sonra ortaya nece bir insan çıkır? Mükemmel, terbiyeli, ahlaklı, hatta düşmeninin de seveceği bir adam. Ha, demeli, Rabbimiz, yani terbiyecimiz. Allah'a Rab diyende, demeli biz, Rab, benim Rabbim Allah'tır diyende, ben deyirəm, benim terbiyecim Allah'tır. Allah benim, mənə terbiye verir. Demeli, neyi Allah subhanahu ta'ala qadağan edibsə, o, həqiqətən terbiyesizlikdir. Zina etmək, terbiyesizlikdir. Şərab içmək, terbiyesizlikdir. Hansı rəhbər, hansı lider bütün dünya belə ona hörmət etsə, o şərab içilsə tərbiyəsizdir. Allah qatında tərbiyəsizdir. Çünki Rabbinin əmrini pozmuşdur. Rabbi ona tərbiyə edir ki, ey mən qulum, içki içmə. O deyir, biz mədəni insanlarıq. Mədəni insanlarıq, mədəni insan içki içir və yaxud da ki bu və digər işləri görür. Deməli, o mədənidir şeytana görə. Allaha görə tərbiyəsizdir. Çünki sənə tərbiyə verən Allahdır. Allahın adlarından biridir tərbiyəçi. Və Allah subhanahu taalanın adına verilmiş dördüncü məna isə, daha doğrusu o ad özündə daşıdığı dördüncü məna isə, əl-mutasarrif.
dolandıran, idare eden, işi necə istəyir, o istiqamətə yönəldən. Deməli, o cümlədən bizim bədənimizin idarəçisi də odur. O Allah kimin bədənini istəsə, məsələn, kimi istəsə gözünü gücləndirir. Gözünü gücləndirir. Çünki o sənin Rabbindir. Sənin gözünü gücləndirir. Səni gözünlə yaşadır. Məsələn, insan var, məsələn, göz yaddaşı çox güclüdür. O, bu göz yaddaşına görə insanlar içərisində faydalıdır. İnsan var, əl qabiliyyəti var. Allah subhanahu teala ona əl qabiliyyəti verib. Ona əl qabiliyyəti vasitəsilə yaşadır. İnsan var, Allah subhanahu teala ona yaxşı yaddaş verib. İnsan var, iti gedən ayaq verib. İnsan var, ona möhkəm qol gücü verib. Yəni, kimin bədənini ha tərəfə yönəltmək istəyirsə, o tərəfə yönəldir. O tərəfə yönəltməklə də bəşəriyyəti qoruyur. Yəni, insanların biri usta olur, birinin beynini gücləndirir, alim edir, birinin, necə deyərlər, qolunu, ayaqlarını gücləndirir. O, məsələn, Allahın dininə cihadlarda və başqa şeylərdə yardım edir və birinə istedad verir, ticarət istedadı və o ticarət istedadı ilə bəşəriyyətə xeyir verir və beləcə cəmiyyət dolanır. Və ona görə də kiminsə bədənində zəif yeri olsa, o kiməsə baxıb həsəd çəkməsin ki, filan kəsin qolu güclüdür, mənim qolum onun kimi güclü deyil. Bilginən ki, sənin Rabbin mütəsərrifdir, sənin bədənivi idarə edəndir. O hökmən sənə elə bir güc verib ki, o güc həmən sənin həsəd çəkdiyində yoxdur. Səndə var. Hökmən o səndə vardır. Çünki sən onunla yaşayırsan. Onu sənə verib ki, sən yaşayırsan. Və ona görə də, deməli, biz Allah subhanahu teala'nın adının, Rabb adının dörd mənanı özündə ehtiva etdiyini, topladığını bildik. Onlardan biri Əl-Məlik, yəni sahib, onun mülküyük. İkincisi Əs-Səyyid, yəni bizim ağamızdır Allah. Üçüncüsü Əl-Murabbi, yəni tərbiyəçimizdir, Allah bizi tərbiyələndirir. Rabb sözünün dördüncü mənası da mütəsərrif, yəni bizim bədənimizi idarə edir. Necə istəsə, ha tərəfə istəsə yönəldir və onunla da bizi idarə edir. Buna dəlillərə gəldikdə, məsələn, Seyyid sözünə dəlilə gəldikdə, daha doğrusu birinci Məlik adına dəlilə gəldikdə, Allah subhanahu teala Qur'an-ı Kerimdə buyurur ki, Qul, mən biyədihi mələkutu kulli şeyin. De, məcər bütün şey, bütün şeyin mülkün sahibi Allah deyilmi? Hər nəyin məliki Allah deyilmi? Mülk onun əlində deyilmi? Deməli, məlik odur. Və sonra Rasulullah sallallahu aleyhi və səlləm Seyyid adı üçün buyurmuşdur ki, İnnallaha huvə Seyyid. Həqiqətən də Allah Seyyiddir. Yəni, ağamızdır. Çünki onun üçün Allahın Rəsulunu gördü bir şair, səhabə, dedi, budur, bizim Seyyidimiz gəlir. Allahın Rəsulu dedi ki, sus, deyir. Seyyid Allahdır. Bizim, yəni, ağamız Allahdır. Mən ağa deyiləm. O Allahdır. Bu hədis də səhihdir. Bu da onun Seyyid adının təsdiqini bizə göstərir. Və sonra tədbir, tərbiyəçi adı üçün Qur'an-ı Kerimdə Allah subhanahu teala buyurur ki, وَمَنْ يُدَبِّرُ الْأَمْرَ فَسَيَقُولُونَ اللّٰهِ Desən ki, bütün işləri kim tədbir edir? Onlar deyərlər, əlbəttə ki, Allah.
Deməli, bütün işləri, daha doğrusu mütəsərrif adının mənasıdır. Yəni, bütün işləri idarə edən. Bütün işləri idarə edən kimdir? Deyər, əlbəttə Allah. Deməli, bu mənaları həm də Qur'an-ı Kerim və Səhih Sünnə təsdiqləyir. Və sonra burada gəlir faydaya. Bizim imanımız üçün bunun faydasına. Nə faydası vardır? Bu adların imanımız üçün nə faydası vardır? Faydalarından biri budur ki, faydaların özü də üç qismdə tamamlanacaq. Faydalarından biri budur ki, Allah subhanahu taala lehul kemalul mutlaq. Mütləq kemal Allah'a məxsusdur. Mütləqi Allah'a məxsusdur. Yəni, biz deyirik ki, Allah malikdir, mülkün sahibidir. Mülkün sahibi dünyada da var da. Məsələn, zavodun müdürü, evin sahibi. Bu dünyada da var. Allahla bunun fərqi nədir? Allah subhanahu taala bunun ən mükəmməlidir. Ən mükəmməli. Yəni Allah subhanahu taalaya malik deyəndə, yəni Rabbimiz mülkün sahibidir deyəndə insan bir idarənin müdürü ola bilir. Ən böyücü ölkənin lideri ola bilər. Birdən bir insan bütün dünyanı alsa, dünyanın sahibi ola bilər, amma planetlərin deyil. Allah isə hər nəyin sahibidir, onun içindəkilərin də sahibidir. Deməli, Allah malikidir deyəndə bu özündə ehtiva edir ki, mükəmməl, mütləq bir hakim o Allahdır. Necə ki, Fatihə surəsində deyilir, Əlhəmdü lillahi Rabbil aləmin. Tərif bütün aləmlərin Rabbi üçündür. Deməli, Rabb bir şeyin deyil, hər nəyin Rabbidir. Ona görə də, baxın, burada gəlir. Məsələn, Həzrəti Yusuf dedi ki, sən öz Rabbi nədir? Onun Rabbi nə idi? Onun Rabbi ölkənin Rabbi idi. Bütün dünyanın Rabbi deyil idi. Bax, fərqi budur. Bizim Rabbimiz isə Əlhəmdü lillahi Rabbil aləmin. Aləm sözü nə deməkdir? Aləmlərin Rabbidir Allah. Aləm sözünün mənası Allahdan başqa nə varsa aləmdir. Mələklər aləmdir, cinlər aləmdir, heyvanlar aləmdir, insanlar, təbiət, hər şey Allahdan başqa aləmdir. Deməli, Allah özündən başqa hər nəyin Rabbidir. Bu bizim birinci faydadır. Rabb sözünün, Rabb sözünə çıxartdığımız, biz Rabb sözünün bizə verəcəyi fayda budur ki, biz bunu anlayırıq ki, bu tərcümələrdən, mənalardan bunu çıxardırıq ki, deməli, Rabb sözünün ki, bir neçə mənası vardır, insanlarda da ola bilir, Allahda olanı ən mükəmməli deyir. İnsanlarda fərdi deyir. İkinci faydaya gəldikdə, yəni Rabb sözünün bizə verəcəyi faydaya gəldikdə, mülkün hamısı Allahın əlində olması. Mülkün hamısının Allahın əlində olmasıdır. Hər şey onun əlindədir. Yəni, insanlarda, insanlar müəyyən şeyə sahib olur, Allah isə hər nəyin sahibidir. Hər nəyin sahibidir. Yəni, varlığın, hətta o insan ki, bir şeyin sahibidir, Allah subhanahu taala həmən insanın özünün sahibidir. Bir insan, tutaq ki, mələklər vardır, ölüm mələyi. Ölümlə əlaqəli bütün işlər onun əlindədir. Ölümlə əlaqəli bütün işlər onun əlindədir, ölüm mələyi. O özü isə Allahın əlindədir. Yəni, bütün ölüm hadisələri ilə birlikdə Allahın əlindədir. Çünki Allah ona izin verməsə, heç nə edə bilmir. Bax, insanların yanlışa düşdüyü yer budur. Məsələn, təbiət işləri, tutaq ki, Mikail əleyhissalam təbiət işlərini görür. Dənizlər, yağışlar, qar yağır, külək əsir, təbiətdə bitkilər harada çoxalmalıdır, harada hansı bitki yetişməlidir. Bütün bu işlərə Mikail əleyhissalam baxır. Cahil insan Mikail əleyhissalama yalvarır ki,
Ey Mikail, bizim torpağımızda gözəl şeylər bitsin. Yahudilərdə belə olub. Məsələn, onlar mələklərin bəzilərini bəyənmirlər, bəzilərini bəyənirlər. Səbəbi budur. Onlara sərf edənlərini bəyənirlər. Deməli, insanı şirkə aparan nədir? İnsan bilməlidir ki, bəli, Mikail əleyhisselam təbiətin işlərinə baxır. Amma Mikail əleyhisselam bütün yetənəkləri ilə birlikdə Allahın quludur. Allah subhanahu taala bir şeyi istəməsə, Mikail əsla onu istəyə bilməz. Ona görə də biz Allaha Rab deyəndə, bizim şuurumuzda tamamlanır ki, Rab deyəndə, yəni Rab insanlar da ola bilir. İnsanlar da Rabb ola bilir, Allah hamının Rabbidir. Bütün yetənək hamısı toplanıb Allahın əlindədir. Bax, mühüm olanı budur. Və üçüncü fayda, ən mühüm olanı budur ki, Ənne mən radiya billahi Rabbən fəqəd həzəl xeyrə kulləhu. Rabb olaraq, Rabb, sən Rabb olaraq Allahdan razısansa, Allahın sənin Rabb olduğuna razısansa, sən bütün xeyri özündə toplamısan. Bilginən ki, əgər sən razı olmuşsansa, mənim Rabbim Allahdır. Yəni, Rabbim, yəni bu sözü deməkmi? Xeyr. Bu sözü mənası ilə anlayıb demək. Yəni, mənim varlığım Allahındır. Mənim ağam Allahdır. Bax, mənaları, dörd mənanı sən o əqidəndə toplamalısan. Mənim ağam Allahdır. Mənim tərbiyəçim Allahdır. Məni necə istəsə dolandıran Allahdır. İstəsə məni dövlət başçısı eləyər, istəsə məni zibil təmizləyən edər. İstəsə məni qəhrəman edər, istəsə məni zəif adam edər, əlimdən heç nə gəlməz. Amma mənim Rəbbimdir o. Bu dörd adı toplayıb razılaşmısansa, bəli, mən bu adları ilə birlikdə Allahdan razıyam, sən bilginən, sən xoşbəxtsən. Dəyərli müsəlman qardaşlar, bu adları bilərək təsdiqləmək lazımdır, ha, bilərək təsdiqləmək lazımdır, boşdu boşuna deyil. Kim bilərək bunu təsdiqlədisə, o cənnət əhlidir. O cənnət əhlidir. Çünki Rasulullah sallallahu aleyhi və səlləm buyurmuşdur. Zaqə ta'mul imanə mən radiya billahi rabban və bil İslami dinən və bi Muhammedin rasulə. Kim Allahın Rəbb olduğuna razı olsa, İslamın dininin İslam olduğuna razı olsa və Muhammedin də onun rəsulu olduğuna razıdırsa bu üç şeyə, o imanın dadını bilər. Və Əbu Said, bunu İmam Müslim rəvayət etmişdir. Əbu Said Əl-Xudriyə, Allahın rəsulu sallallahu aleyhi və səlləm deyir ki, ey Əbu Said, kim Allahın Rəbb olduğuna razıdırsa, dininin İslam olduğuna razıdırsa, Muhammedin Nəbi olduğuna razıdırsa, Allah onun bütün günahlarını bağışlamışdır. Bəli, Allah bizim günahlarımızı bağışlasın, dəyərli müsəlman qardaşlar. Rabb sözü deyəndə, yəni mənim sahibim, ağam, tərbiyəçim və mənim bütün işlərimi dolandıran Allah nəzərdə tutulur. Rabb sözünün mənası budur. Faydalarını da, üç faydanı da bildik ki, Rabb, yəni bütün adların ən mükəmməlidir və xeyir işlər yalnız Allahın əlindədir və kim də Allahın Rəbb olduğuna razıdırsa, o cənnət əhlidir. Rabbimiz bizi o cənnət əhlindən etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuh.